Dostlar, herkese salamlayıram. Herkesin günü xeyirli, uğurlu olsun. İlk öncə herkese teşekkür edirəm ki, məni izləyirlər və herkese dəvət edirəm ki, kanalıma abunə olsunlar, videolarımı bəyəsinlər. Ən əsaslısı videolarımı bəyəsinlər. Nə qədər çox like gəlsə, nə qədər çox abunəm olsa, o qədər mənə dəstəksiniz. Dostlar, suallara cavab olaraq video çəkəcəm bugün. Çoxlarınız suallar verirsiniz Toyota Prius 20 Cruze haqqında. Mən də istəyirəm ki Toyota Prius 20 Cruze haqqında olan suallara cavab verim. İlk sualımı sual verirlər ki inventorun pompası xərəb olub. Mən onu nida işığı yanına sürürəm. Sabah dəyişəcəm. Nə məsləhət görürsünüz? Əziz dostum, 20 Cruze'nin belə deyir, üstündə pompa 20 kuzanınsa siz ona 30 kuzanın için qoyun. Məsləhət odur ki 30 kuzan inventorun pompası qoyasınız, o biraz gec dağılır. Yəni mən şəxsən maşınımı qoymuşam, 2 ildir sürürəm, benzinə deyir. Amma ondan qabaq 20 kuzan için bilməyən vaxtlar 20 kuzan için dəyişmişəm, 2 aydan sonra yenə xərəb olub. Əslində inventorun pompası yay aylarında daha tez-tez xərəb olur. Çünki kondisioner zad işləyir, soyutma sistemi biraz belə deyək də zəifləyir. Maşın qızma sistemi biraz çox qızır, ona görə tez-tez xərəb olur. Yəni xərəb olma səbəbini dedim sizə. 20 kuzankin dəyişin, çalışın 30 kuza qoyun. 30 kuza 90-100 manat civarındadır. Har soruşsanız ki, haradasa da var. Stimul Hospital, Razimdə Stimul Hospitalın üzbəyüz Prius servis var, Rəşad Ustagil, onlarda var. 90 manat, 100 manat, o ilin, üstündən çıxan maşının ilinə görə və keyfiyyətinə görə dəyişir. Sonra ikinci sual verirlər mənə, diqqətlə qulaq asın dostlar, batareykalar haqqındadır. Demək, dostumuzun biri yazıb ki, batareykam biri aşıbqa verir, getdiyim yerdə nida işarəsi yanır, maşının sürəti zəifləyir, 60-80 arası belə boğula-boğula uluya-uluya gedir. Yəni təkrar olaraq sual verirəm. Demək deyir ki, batareykamın biri xərəbdir. Yəni bilirik də 28 dənəsindən bir dənəsi xərəbdir. O da ki, xərəb olan batareyka bir neçə vaxt işləyir. Məsələn, 1 saat, 2 saat, 5 saat, 10 saat. Həmin işləyən ərəfədə nida işığı yanır. Nida işığı yananda maşın başlayır zəif çəkməyə. İmkanım yoxdur dəyişməyə. Nəyiniyim məsəl üçün ki, o nida işarəsi içsin. Dostum, akumulyatoru ayırırsan, 2-3 dəqiqə gözləyirsən, təzdən taxırsan. Mən indi növbəti videolarını sizə çəkib göstərəcəm, akumulyatoru hansıdır və 12 volta gedən tok sistemi hansıdır. Akumulyatoru ayırırsan, 2-3 dəqiqə deyənsən, təzdən taxırsan, o nida işarəsi itəcək. Bir də ki, o həmin vaxtı, batareykana vaxtı sıfır vəziyyətinə düşəndə, avtomatik olaraq o gənə nida işarəsi yanacaq, aşıbqa yanacaq, maşının sizə bərkdən getməyinə mani edir, maşın yavaş getməyə başlayacaq. Sonra dostum, mənə sual verirlər, bir izləyicim sual verir ki, demək, məndə 20 kuzadır. Qazı basıram, maşın şaqqa-şaqqa-şaqqa-şaqqa-şaqqa eləyir, düzəlir, gedir. Bu haqda videolar çəkmişəm. Yenə də deyirəm dostum, şaq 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 səsi gəlirsə motorun səsidir, yağ motorun yerindədirsə onun səsidir, farsunka zastunkanın səsidir o. Bilirik ki, hamımız 20 kuza sürənlər benzini dibində sürür. Amerikadan gəlmiş benzin bakın içində də dığır-dığırlar, xırt-xırtlar var, belə deyə də zirzibillər var. Onlar gəlir farzunka zastunkaya, süzülə bilmir, orada başlayır, belə bir problem yaranır, səs şaq-şaq-şaq səs gəlir. Onu farzunka zastunkanın yuyulması hərəsi 20 manatdır. May Auto Servisdə Tural Usta geliyor. Günəşlidə Dilaver Usta geliyor. Belə deyək də, bir də ki, Stimul Hospitalda ilə üzbəyüz Prius Servisdə Rəşad Usta geliyor. Düzdür, bir çox ustalar yiyor, amma çalışın sırf Prius ustalar haradadırsa, çalışın orada maşına xidmət elətdirin. Sonra bir dənə suala cavab verirəm. Bir izləyicim yazıb, sağ olsun, deyir, mənim rulum 20 kuzada. Rulum sağa sola ağır dönür. Bəs nədən ola bilər? Əziz dostum, birinci rulun jıtqı istinə baxdırın.
Zıtkısı görün ne vəziyyətdədir. Əgər Zıtkısı yerində təşə qaydasındadırsa, aparın rulovoy kolonka ustasının yanına, çox güman təmir eləyəcək, amma məsləhət ki, təmir eləməkdənsə təzə deyəndə ki, təzələri olmur, maşının üstündən çıxmış təzə vəziyyətdə olur. Təzə vəziyyətdə olanları alın, elə daha məsləhətlidir. Bir də ki, sual verirlər ki, biz ən çox xanımlar sual verir. 20 kuza plus almaq istəyirik. Nətər alırlar onu xaricdən? Əziz dostlar, Amerikadan gəlir bu maşın. Amerikan qadırlar. Yəni, Amerikadan gəlir Gürcistana, Gürcistandan gəlir Azərbaycana. Amerikan qadı, Asobo oynayan şirkətlər var, auksion şirkətləri var ki, auksion yollar, siz istədiyiniz maşını, dediyiniz summanı udurlar. Udandan sonra da ucun maşını gətirən şirkətlər var, o gətirir. Sonra dostlar, bir dənə sualı cavablandıracağım. Demək, sual verirlər ki, avtomobil 20 plus kuzanın sığortası neçəyədir? Mənə kommentariyalarda yazırlar ki, ay bizdən 60 manat, ay bizdən 70 manat istəyirlər. Dostlar, bax, bir dəfə deyirəm, 1.5 motordur. 1.5 motorun sığortası 50 manatdır. Bütün sığorta şirkətləri 50 manat eləyir. Əgər siz bundan qabaqki sığortalarınızda qəza şəraiti eləməmişsə, 2 il ərzində hadisə törətməmişsə, avariya eləməmişsə, sizə endirim olur. 5 manat, 10 manat arası sığortanın özü çıxardır. Amma icbari sığorta 50 manatdır. Yəni, sizdən kimsə başqa bir yolla artıq pul istəsə, siz dövlət sığorta agentliyinə zəng eləyin, bu arada məlumat verin. Prius 20 Kuzanın sığortası 50 manatdır. Çünki 1.5 motordur. Bugünlük dostlar bu qədər. Çox sağ olun. Kiminlə suallar varsa kommentariyalarda yazsın. Cavablandıracağım. Özüm bilmədiyim şeylərdə ustalarla saxlayıb maraqlanıb sizə cavablandıracağım. Sağ olun ki, məni izləyirsiniz. Məni dəstəksiniz. Var olun dostlar. Videolarımı izləyin. Kanalımı bəyənin. Videolarımı bəyənin. Kommentariyalar yazın. Sağ olun. Salamat qalın.